Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə Gürcü mətbəxindən Megrel xaçapurisini pişirəcəyəm. Onun reseptini sizinlə bölüşmək istəyirəm. 1 stəkan ilıq şəkildə süd götürürük. Üzərinə 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı quru maya əlavə edib qarışdırırıq və gözləyirik ki, maya gəlsin. Gördüyünüz kimi maya gəldi. Üzərinə 1 stəkan ilıq şəkildə su əlavə edirik. 1 çay qaşığı duz və 700 qram un əlavə edib təmirimizi yoğuracaq. Xəmir bu şəkildə alındıqdan sonra yarım stəkana qədər bitki yağı götürürük və hissə isə əlavə edib xəmirimizi yenidən yoğururuq. Xəmiri yoğurduq, üzərini strizlə bağlayırıq və yarım saat dinlənməyə qoyuruq. Xəmirimiz artıq gəldi. Görürsünüz, necə yumuşaq xəmirdir. Xəmirimizi 4 hissəyə bölürük. Çox yumuşaq xəmirdir. Baxın, görün, əldə çox havalıdır. Dəqiqə kündələrimizi gözlədirik. İçliyi üçün mən əvvəlcədən pendirləri sütkəcdən keçirtmişəm. Ağ pendir lazım olacaq bizə. 250-300 qram. Holland pendiri 300-350 qram götürə bilərsiniz. Ehmalca qarışdırırıq. 2 yumurta götürürük. Yumurta sarısını birini üzəri üçün saxlayırıq və bir yumurtağı pütöy və sarısı əlavə olaraq üzərinə əlavə edib qarışdırırıq ehmalca. Dörd hissəyə bölürük. Lüngürvari, baxın, bu şəkildə kürə formasına salırıq. Gündəmizi bu şəkildə yayırıq və içlikdən ortasına qoyub bükürük. Baxın, bu şəkildə bükdük. Və tərsinə çeviririk. Yavaş-yavaş ortadan basmaqla qırağa doğru yayırıq. Bu şəkildə yaydıqdan sonra tavaya qalqı səririk və üzərinə yerləşdiririk. Üzərində bir deşik açırıq ki, baxın, bu şəkildə havası çıxsın. Yumurta sarısından üzərinə çəkirik. Bir qədər
kadar Holland pendirinden üzerine əlavə edirik. Əvvəlcədən qızdırılmış 210 dərəcəli sobada 10-15 dəqiqə pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq xaçapurimiz hazırdır. Siz də pişirib afiyetle yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.